Xaçmazda 3000 nəfərdən çox əhalinin yaşadığı 4 yaşayış məntəqəsini birləşdirən avtomobil yolunun əsaslı təmirinə başlanılıb. 11 kilometr uzunluğundakı yolun yenidən qurulması Çinartala, Manafoba, Ağaşirnobə və Qıraqlı kənd sakinlərinin rayon mərkəzinə gediş-gəlişini rahatlaşdıracaq. Uzun illərdir təmir işləri aparılmadığından torpaq və çınqıl örtülü yolda avtomobillərin hərəkəti üçün bir sıra çətinliklər yaranırdı. Hər ayda bir 100 manat bunu qoyurduq müxtəlif avtomobil hissələrinin dəyişilməsinə. Kənd təsərrüfatı məşğul olan bir kənddir. İlin bütün fəsillərində acınacaqlı bir vəziyyətlə rastlaşırdıq. Məsələn, məhsulumuzu vaxtında gedib çatdıra bilmirdik. Öz minnətdarlığımı bildiririk prezidentimizə, ölkə rəhbərliyini və burada əziyyəti keçən hər bir kəsə. Qışın bir çağıdır. Buradan bir xəstəsi olan olur. Durub rayon mərkəzinə adam aparana görə çətinliklərlə rastlaşırdıq. Həqiqi mənada yollarda çıxıntılar olurdu, yəni su çıxıntıları, xandaqlar olurdu, dərə təpə olurdu. Çox çətinlik çəkirdik, doğrudan təqdirə layiqdir. Heç yaddan çıxmayan bir yaxşılıqdır qırağlılara qarşı olan. Mən buna görə minnətdarlığımı bildirirəm, əməyi olan hər kəsə. Qıraqlı kəndində serial çəkilişlərinə başlayan yaradıcı heyət də yolun təmirindən razılıqlarını bildirir. Seçəcəyimiz evlərdir, kadrlardır, sonra orada böyük bir dənə çınar ağacı var. Yəni o bizim ssenarimizə tamamilə uyğun gəldi. Onun üçün də qərar verdik, Qıraqlı kəndində biz bu serial çəkək. Özünüz görürsünüz də bir balaca gedişat yəni yaxşı deyildi, maşınlar əziyyət çəkirdi. Amma sağ olsun, adiyyatı qurumlar yəni öz göstərişlərini veriblər və artıq bizim üçün də bir sıxıntı olmayacaq. Çünki biz də gün ərzində buradan istifadə edirik, hələ biz düz bir ay buradayıq, bir ay boyunca da biz də bu yoldan istifadə edəcəyik. Təmir işləri Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin yerli qurumu tərəfindən həyata keçirilir. Tikinti layihəsinə uyğun olaraq yeni yol əsası inşa edilir. İşlərin ilkin mərhələsi başa çatdıqdan sonra yolun asfaltlanması işləri də aparılacaq. Ayın 6-sından işə başlamışıq. Hər halda, hər hazırda 3 kilometrin əsasını, asfalt örtüyünün qoyulması üçün əsasını hazırlayırıq. Bugünə qədər, 3-cü gündə işləyirik. Arada 1 kilometrə yaxın əsasını qoymuşuq. Başlanğıcının Respublika əhəmiyyətli Gəndob yalama yolundan götürən Çınartala Qıraqlı avtomobil yolunun təmiri may ayı ərzində başa çatdırılacaq. Prezident İlham Əliyevin tapşırıqlarına əsasən ölkə əhəmiyyətli yollarla yanaşı, yeni kənd yollarının inşası sayəsində mühüm layihələrin icrası uğurla davam edir. Hazırda Xaçmazda turizm əhəmiyyətli Xudat-Nabran avtomobil yolunun asfaltlanması və Xaçmaz-Niyazova-Əbil yatağı-Qarğalıq avtomobil yolunun yenidən qurulması işləri də davam etdirilir. Tehran Orucoğlu, Yusif Məmmədov, Xaçmaz.